Möhtərəm qardaşlar, möhtərəm müsəlmanlar, ümmətin bugün birləşməyə, müsəlmanların bugün birləşməyə, bərabər olmağa, qardaş olmağa, bir yumruq kimi olmağa ehtiyacı var. Bir yumruq kimi olmağa dəvət edən alimlərə, dəvətçilərə, imamlərə, təsir edici şəxsiyyətlərə ehtiyacı var. Bu ümmətin zərrə qədər minnəti parçalayana, hizbikilik edənlərə, fitnəkarlara və nəmanlara ehtiyacı yoxdur. Bunlar Muhammed sallallahu aleyhi ve sellemin ümmətinin düşmənləridir. Muhammed sallallahu aleyhi ve sellemin sünnəsinin düşmənləridir. Əziz qardaşlarım, kim olursa olsun, əgər həyatını və ömrünü bu fani dünyada keçirdiyi günlərini kitab və sünnə üzrə qurmazsa, qiyamət günü peşmançılıqdan sadəcə özəllərini çeyinəcək. İhlasla.com saytı tərəfindən təqdim olundu.